Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Dəhşətli zəlzələ. 78 nəfər həyatını itirdi. 50-dən çox şəxs tapılmır. Yaponiyada baş verən zəlzələlər nəticəsində ölənlərin sayı 78 nəfərə çatıb. Referans az xəbər verir ki, bu barədə 47 Nes portalı İskava Prefekturasının hakimiyyət orqanlarına istinadən məlumat yayıb. Statistikaya görə, Vadimə şəhərində ölənlərin sayı 78 nəfər olub. Yerli hakimiyyət orqanları itkin düşən 50-dən çox şəxsi tapıb xilas etməyə tələsir, nəşi yazır. Qeyd edək ki, yanvarın 1-dən itibarən Yaponiyada müxtəlif gücdə 300-dən çox zəlzələ baş verib ki, onlardan ən güclüsü 7.6 bal gücündə olub. Ölkənin bütün qərb sahilləri üçün tsunami təhlükəsi 20 saatdan çox davam edib.